Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. İran Rusiyadan Su-35 döyüş təyyarələrinin satın alma prosedurlarını tamamlayıb. Oxu24 Qafqaz infoya istinadən xəbər verir ki, 1988-ci ildə baş verən İran-İraq müharibəsindən sonra İran bəzi ölkələrə döyüş təyyarələri almaq üçün müraciət göndərib. Rusiya isə bu müraciətə müsbət cavab verib. Ətraflı bildirilib ki, İran ilk mərhələdə Rusiyadan 24 döyüş təyyarəsi alacaq.